Bəli, vətən sizə minnətdardır. Biz daim şəhidlərə minnətdarıq və onların qarşısında borcluyuq və bu borcumuzu ödəməyə çalışmalıyıq. Studiyamızın qonağı var. Qonağımızı bir daha xatırladaq ki, Ülviyə İsmayılova tarix müəllimidir və biz onunla bugün uşaqlara bu istiqamətdə hansı bilgilər verilir, hansı məlumatlar verilir bu haqda danışırıq. Və Ülviyə müəllimə, sizin şagirdləriniz arasında yenə deyirik, belə vətənpərvər ruhda böyüyənlərdən bəziləri, təbii ki, hər bir o ruhda böyüyür, amma bəzilərinin içində sözlərini, acını, kədərini, mübarizliyi sətirlərə düzənlər də var. İndi istəyirik o şagirdlərdən birinin şeirini səsləndirəsiniz. Bu mənim şagirdim, 6-cı sinif şagirdim. Aysu Qəribovanın yazdığı bir şeirdir. Mən qanlı yanvarın 29-cu il dönümünü qeyd etmək məqsədi ilə, yəni sinifimizdə dərs prosesində şagirdlərə müraciət etmişdim ki, onlar qəhrəmanlıq mövzusunda şeir və ya hekayələr yazsınlar. Və mənim bu şagirdim məhz ana və oğul dialoqun qrup şeir əsasında mənə təqdim etdi və çox fərəhləndim, qürur duydum şagirdimlə və istəyərdim onun o sətirlərini sizə çatdırım. Anam, böyüdüm mən, əskər gedirəm. Vətənim dardadır, səsləyir məni. Düşmən tapdağının altında olan Qarabağım, Şuşam gözləyir məni. İndi anası oğluna deyir, qürur duyuram mən səninlə oğlum. Qoy vətənini, qoru vətənini sən gözün kimi. Vətən sənə əmanətdir, sən də vətənə. Sev ana vətənini, sən canın kimi. Ana, arxayın ol, mən söz verirəm. Qalmayacaq qanı yerdə şəhidin, nur üzlü mələyin, körpə zəhranın, yurdun igid oğlu, ər mübarizin. Oğlum, salamat get, qayıt evinə, vətəndən bizlərə şad xəbər gətir. Gözəl Qarabağdan, Şuşadan mənə, xarı bülbülümü hədiyə gətir. Nə gözəl, çox gözəl. Aysu, çox sənin sevindiricidir ki, belə Bəli. Uşaqlarımız var və belə vətənpərvər ruhda böyüyən uşaqlar var və onların gələcəyini düşünəndə və vətənin gələcəyi üçün artıq arxayın olursan ki, belə oğullarımız, Bəli, belə qızlarımız Aysu, var. Aysu, sənin ürəyinə sağlıq deyirik və arzuların çin olacağı gün çox yaxındadır və inşallah bütün sənin şagird dostlarınla birlikdə həmən günü də biz birlikdə qeyd edəcəyik. Qanaqlıdır ki, Ülviyə xanım, siz indi, təbii ki, siz bu haqda uşaqlara məlumat verirsiniz, uşaqlara daim həm bir tarix müəllimi kimi, həm ümumiyyətlə müəllim kimi, pedaqoq kimi uşaqların vətənpərvər ruhda böyüməsi, inkişaf etməsi çox vacibdir və siz bunun üçün işlər görürsünüz. Maraqlıdır ki, uşaqlar, bax, həmin o günləri, həmin tarixi görməyən uşaqlar təbii ki, onlar barədə indi nə düşünürlər? Onların məlumatları nə dərəcədə? Yəqin ki, söhbət edirsiniz və yalnız siz danışmırsınız, onlar da danışırlar, nəsə danışırlar. Bax, onlar, onların bu barədə məlumatlılığı hansı səviyyədədir? İnanırsınız, bugün bu tarixi qeyd eləyəndə, yəni uşaqlarla o qədər, necə deyim, bəlkə də sözlərlə mən onu ifadə edə bilmərəm. Uşaqlar o qədər dərindən məlumat əldə edirlər, topluyurlar. Hətta özləri təklif edirlər, bunu edək, nəsə hazırlayaq. Yəni, bu təkliflərin qarşısında bəzən mən özüm belə, necə deyim, öz söz tapa bilmirəm ki, şagirdlər nə qədər vətənpərvərdilər. Onlar öz vətənləri üçün əllərindən gələni etməyə çalışırlar. Yəni, başa düşürlər ki, bugün o şəhidlər o qanı məhz onlar üçün töküblər. Onların bugün müstəqil yaşamaqları, müstəqil yaşadığı bir dövlət qurmaq üçün töküblər. Və həmin günlərdə şagirdlər özləri təklif edirlər ki, şəhidlər xiyabanına gedək. İnanın, şəhidlər xiyabanına axını gördükcə insan belə, necə deyim, ruhlanır, həm də vəhdətə gəlir ki, bu qədər axın şəhidlər xiyabanına, hamı könüllü, uşaqlar, şagirdlər o qədər könüllü özləri təklif edirlər ki, biz şəhidlər xiyabanı ziyarət edək, şəhidlər xiyabanına gedək. Dərs prosesində çalışırlar, şeirlər yazırlar, hekayələr yazırlar, təqdimatlar hazırlayırlar. Hətta öz nənə babalarından, yəni o dövrdə yaşayanlardan. Çünki şagirdlərin inandığı məhz valideynləridir, müəlliməsidir. Çox güman ki, siz də o zaman məktəbliydiniz, yəni cavan bir müəlliməsiniz. Xatirələr bölüşülür onlarla sürətli olub. Sizin hansı xatirələriniz var? Onu da sizdən eşidək. Bəli, mən həmin vaxtlar 10 yaşım olardı təqribən, amma çox az yadıma gəlir ki, çox çətin bir vəziyyət idi və xırdalanda olurduq biz. Xəbərimiz yox idi şəhərdə nə baş verir, ancaq belə barikadaların qurulmağı, insanların küçələrə axışmağı, belə bir narahat bir vəziyyətin olmağı xatırlayıram mən. Qanlı yanvar gününün səhərisi günü məktəbə anam bizi aparırdı dərsə. Biz
Xırdalandan 11-ci Qızıl Ordu deyilirdi o zaman. İndiki 20 yanvar metro stansiyasına qədər piyada gəldik. Çünki maşın, avtobus işləmirdi, nəqliyyat yox idi demək olar ki. Xəbərimiz yoxdur şəhərdə nə baş verib. Və gəlib 20 yanvar dairəsinə çatanda mənim çox, necə deyim, ağrılı xatırlayıram o anları. İnsanların əşyaları yerə dağını, qərənfillər yerdə, ayaqqabıları bir tərəfdə, yəni qan hər tərəf. Bunu xatırlamaq çox pis təsir edir mənə. Bəli, dəhşətli anlar. Siz sən uşaqsın, 10 yaşlı uşaqsın. Uşaqlar üçün və dərslərimdə çalışıram uşaqlara biraz o xatirələrimdən danışmağa çalışıram ki, biraz onlar bəli, o günləri yaşamış olsunlar, yadlarına salsınlar ki, belə bir tarix olub. Bir var onu internetdən və yaxud ədəbiyyatdan öyrənərək, bir də var canlı şahidlərdən əldə etmiş olarlar. Bacardığımızı çalışırıq uşaqlara biz. Çox sağ olun, studiyamıza gəldiyiniz üçün. Təşəkkür edirik sizə, Ülviyyə xanım. Sağ olun ki, bax, uşaqların belə vətənpərvər ruhda böyüməsi üçün çalışırsınız, əlinizdən gələndirirsiniz. Və təşəkkür edirik ki, dəvətimizi qəbul etdiniz, studiyamıza gəldiniz. Sağ olun. Təşəkkür edirəm. Sağ olun, 20 yanvar faciəsini unutmayaq deyirik və bu yolda göstərdiyiniz xidmət üçün sizə də ayrıca təşəkkür edirik. Sağ olun.